Qoç. Səhər erkən vacib işlər planlaşdırmaq məsləhət deyil. Özünüzü bir qədər ləng və fikri dağınıq hiss edə bilərsiniz. Mübahisələrdən uzaq durmağa çalışın, çünki başqalarının fikrini qəbul etmək sizə çətin olacaq. Əmin olmadığınız halda vədlər verməyin. Planlaşdırılmamış alış-verişlərdən qaçın, düşündüyünüzdən artıq pul xərcləyə bilərsiniz. Günün ikinci yarısında ətrafınızdakı insanlarla anlaşmaq daha asan olacaq. Ailə üzvləri və ya yaxın dostlarla sakit bir axşam sizə sevinc gətirəcək. Bəzi qoçlara isə gözlənilməz hədiyyələr təqdim oluna bilər. Hər şey istədiyiniz kimi getməyəcək. Özünüzü ələ almaq çox vacibdir. Bir çox qoç bürcü nümayəndəsi həddindən artıq emosional davranacaq və bu da düzgün qərar verməyə mane olacaq. Başqaları ilə mübahisələrdən qaçmaq çətin olacaq. Mümkün qədər tanış və vərdiş etdiyiniz işlərə yönəlin. Məişət məsələləri ilə məşğul olmaq lazım gələcək və bu da müəyyən çətinliklər yaradacaq. Bütün planlarınız reallaşmayacaq, amma bu narahatlıq üçün əsas deyil. Bəzən planları təxirə salmaq və ya yenidən nəzərdən keçirmək daha ağıllıca olar. Ən çətin tapşırıqlar belə sizin öhdənizdə olacaq. Sağlam düşüncəniz, təcrübəniz və praktikliyiniz düzgün qərarlar verməyə kömək edəcək. Bir çox qoç bürcü özünü müsbət tərəfdən göstərə və karyera yüksəlişi şansını artıra biləcək. Gün çox məşğul keçəcək, lakin vaxtınızı düzgün bölüşdürsəniz, hər şeyə çatacaqsınız. Ola bilsin, ailə üzvləri işlərinizə qarışmaq istəsinlər. Onlara necə faydalı ola biləcəklərini açıq şəkildə izah etsəniz, hər kəs qazancda çıxacaq. Uzun müddətdir gözlədiyiniz bir xəbər bugün gələ bilər. Ciddi mövzularda həm iş yoldaşlarınızla, həm də yaxınlarınızla səmərəli müzakirələr aparmaq mümkün olacaq. İntuisiyanız sizə çıxılmaz vəziyyətlərdən çıxış yolu göstərəcək. Günün əvvəli vacib işlər üçün münasibdir. Uzun müddətdir irəliləyiş olmayan məsələlərdə nəhayət hərəkət başlayacaq. Bir çox qoç yeni və perspektivli işgüzar əlaqələr quracaq. Əməkdaşlıq məhsuldar keçəcək. Hətta baxışlarınız tam üst-üstə düşməsə belə qarşılıqlı anlayış və ortaq dil tapmaq asan olacaq. Axşam saatlarında ictimai tədbirlərdən və çoxsaylı ünsiyyətdən uzaq durmaq məsləhətdir. Yorğunluq özünü göstərəcək, buna görə sakit şəraitdə istirahət etmək daha faydalı olacaq. Yalnız öz maraqlarınızı güdmək əvəzinə tərəfdaş və həmkarlarla ortaq məxrəcə gəlməyə çalışmaq daha faydalı olacaq. Əgər inadkarlıq və əsassız egoizm nümayiş etdirməsəniz, əməkdaşlığın nəticələri daha uğurlu ola bilər. Bəzi qoçlar bugün çox həssas olacaqlar ki, bu da münasibətlərə müsbət təsir etməyəcək. Günortadan sonra məişət məsələləri diqqətinizi tələb edəcək. Onları təxirə salmaq məsləhət deyil. Yaxınlarınızın dəstəyi ilə bu işlərin öhdəsindən daha asan gələcəksiniz. Başqaları ilə fikir ayrılıqlarından qaça bilməyəcəksiniz. Əgər başqalarının kiçik çatışmazlıqlarına səbirli və anlayışlı yanaşsanız, yaranan gərginlikləri yumşaldıb, ziddiyyətləri aradan qaldıra bilərsiniz. Əksər qoçlar bugün ciddi işlərdən uzaq durmalıdırlar, əvəzində gündəlik ev işlərinə vaxt ayırmaq daha məqsədə uyğundur. Əhəmiyyətsiz məsələlərə görə mübahisədən qaçmaq çətin olacaq, amma səbir göstərməyə dəyər. Səxavətli davranmaq sizin xeyrinizə olacaq və yaxınlarınızın dəstəyi əhvalınızın dəyişkənliyinə qarşı mübarizə aparmağa kömək edəcək. Buğa. Bugün yaradıcılıq qabiliyyətlərinizi üzə çıxarmaq üçün fürsət yaranacaq. Bir çox problemlərə orijinal həll yolu tapa biləcəksiniz. Müxtəlif insanlarla ünsiyyət qurmaq asan olacaq. Sevdiyiniz insanda yeni və maraqlı cəhətlər kəşf edəcəksiniz. Bütün işləri eyni anda görməyə çalışmayın, mərhələli şəkildə hərəkət edin. Tələsmədən, sakit şəkildə işləsəniz, bütün məsələləri uğurla həll edəcəksiniz. Bəzi buğalar düşünülməmiş xərclər səbəbindən maliyyə çətinliyi ilə üzləşə bilər. Sonradan peşman olmamaq üçün pul məsələlərinə diqqətli yanaşın. Yaxınlarınızla mübahisədən uzaq durun. Enerjiniz və həvəsiniz bir çox çətinliklərin öhdəsindən gəlməyə imkan verəcək. Xarici tərəfdaşlarla danışıqlar aparmaq üçün əlverişli gündür. Bir çox buğa maliyyə sahəsində uğur qazanacaq. Yeni layihələrə başlamaq üçün uyğun zamandır. Tanımadığınız mövzuları da tez mənimsəyəcək və bu prosesdə sizə lazım olacaq bacarıqlar əldə edəcəksiniz.
Kiçik uğursuzluqlar sizi dayandıra bilməz. Yaxınlarınızın dəstəyi ilə gözlənilməz çətinliklərin belə öhdəsindən gələ biləcəksiniz. Ehtiyatlı və təmkinli olsanız, çətinliklərin öhdəsindən gələ bilərsiniz. Tələsməyin, qərar verməzdən əvvəl məlumatları dəqiqləşdirin. Bəzi buğa bürcləri başqalarının dediklərinə həddindən artıq inanaraq məyus ola bilərlər. Bugün hər kəs dürüst və etibarlı olmayacaq, ona görə də diqqətli olun. Ətrafınızdakı önəmli insanlarla fikir ayrılıqları mümkündür, lakin nəzakətli davranış münaqişələrdən yayınmağa kömək edəcək. Günün ikinci yarısında müsbət tendensiyalar güclənəcək. Cazibədarlığınız diqqətdən yayınmayacaq və yeni romantik münasibətlərin başlanması mümkündür. Çətinliklərin öhdəsindən gəlmək sizin üçün çətin olmayacaq. Hətta digərlərinin həll edə bilmədiyi məsələləri belə yoluna qoya biləcəksiniz. Xarici tərəfdaşlarla münasibətlər uğurlu olacaq, maddi baxımdan irəliləyiş gözlənilir. Yeni bacarıqlar öyrənmək şansınız yüksəkdir. İnsanların maraqlarını və niyyətlərini daha yaxşı anlayacaqsınız. Bu, sizə sərfəli razılaşmalar əldə etməyə kömək edəcək. İnsanlar sizinlə əməkdaşlığa açıq olacaq, cazibəniz də bunda mühüm rol oynayacaq. Problemlərin sayının az olduğu və həll yolunun asan tapıldığı uğurlu gündür. Bəzi buğalar eyni anda həm iş, həm də ailə ilə bağlı çətinlikləri həll etməli olacaqlar. Əgər diqqətinizi yayındırmadan ardıcıl hərəkət etsəniz, hər şey istədiyiniz kimi olacaq. Səbr və dözüm nümayiş etdirmək sizə münaqişələrdən və səhvlərdən yayınmağa kömək edəcək. Xarici tərəfdaşlarla əlaqələr yaratmaq üçün uyğun zamandır. Yeni biliklər gələcək karyeranızda faydalı olacaq. Sevdiyiniz insanın dəstəyi əhvalınızı sabit saxlamağa kömək edəcək. Bugün yeni biliklər qazanmaq üçün əlverişlidir. İmtahanlara hazırlaşan buğalar materialı asanlıqla mənimsəyəcəklər. Öyrəndikləriniz uzun müddət yaddaşınızda qalacaq. Qısa səfərlər, tək və ya yaxınlarınızla birgə sizə müsbət təsir göstərəcək. Məişətlə bağlı bəzi məsələlərin həllinə vaxt ayırmaq lazım gələcək, amma bu sizi yormayacaq. Axşam qonaq qəbul etmək üçün münasibdir, xüsusilə ortaq iş və ya maraqlarınız olan insanlardansa. Eyni zamanda davranışlarınıza diqqət edin və emosional qərarlar verməkdən çəkinin. Əkizlər. Bütün gün pozitiv əhval və emosional yüksəliş sizi müşayiət edəcək. Ciddi və mühüm məsələlər gözlənilmir, amma gündəlik işlərin öhdəsindən asanlıqla gələcəksiniz. Bəzi əkizlər yaşlı qohumların problemləri ilə maraqlanmalı olacaq, lakin bu sizi yormayacaq. Evdə təmirə başlamaq və ya rahat mühit yaratmaq üçün münasib vaxtdır. Uğurlu alış-verişlər mümkündür. Lazım olan hər şeyi münasib qiymətə tapacaqsınız. Həmçinin səliqə yaratmaq, lazımsız əşyaları atmaq və saxlama sistemini yeniləmək üçün də bugün əlverişlidir. Gününüz gərgin keçəcək. İlk cəhdlərdə istədiyiniz nəticəni əldə etməyəcəksiniz, buna hazır olun. Bəzi əkizlər ailə üzvlərinə kömək etmək üçün şəxsi işlərini bir müddət kənara qoymalı olacaqlar. Emosiyalarınızı nəzarətdə saxlamaq çətin olacaq, amma impulsiv qərarlardan uzaq durmağa çalışın. Günün ikinci yarısında sakit və rahat mühitdə olmaq vacibdir. Ciddi layihələrə başlamayın və mühüm söhbətləri təxirə salın. Axşamı tək və ya sizi anlayan insanlarla keçirmək daha uyğun olacaq. Enerjinizə sadəcə həsəd aparmaq olar. Çətin görünən işlərin öhdəsindən ustalıqla gələcəksiniz. Bir çox əkizlər əvvəllər mübahisə etdikləri insanlarla münasibətləri düzəldəcək və faydalı əlaqələr quracaqlar. Ambisiyanızı doğru istiqamətə yönəltsəniz, gözləntilərinizdən də yaxşı nəticələr əldə edəcəksiniz. Bütün ideyalar gerçəkləşməsə də təcrübəli dostların məsləhətləri sizə uğur qazanmaqda yardımcı olacaq. Söz verərkən ehtiyatlı olun, yerinə yetirə bilməyəcəyiniz vədlər verməyin. Günün əvvəlində işlər planlaşdırıldığı kimi getməyə bilər. Əhvalınızın dəyişkənliyi fikirlərinizi cəmləməyə mane olacaq. Keçmişdə yarımçıq qalmış məsələlər yenidən gündəmə gələ bilər və bu planlarınıza düzəliş etməyə vadar edəcək. Lakin əksər əkizlər bu çətinliklərin öhdəsindən gəlməyi bacaracaq. Sağlam düşüncə və təcrübə sizə dəstək olacaq. Yaxşı təkliflər irəli sürəcək və rəhbərlik qarşısında nüfuz qazanacaqsınız. Ailə üzvləri və yaxınlarınız həm işinizdə, həm də mənəvi baxımdan sizi dəstəkləyəcəklər.
Qələbələr və nailiyyətlər üçün əlverişli gündür. Qarşılıqlı anlaşma və əməkdaşlığa açıq olacaqsınız. Bir çox əkizlər əvvəllər anlaşılmazlıq yaşadıkları insanlarla belə ortaq dil tapacaqlar. Gəlir gətirə biləcək imkanlar yaranacaq. Bir dəfəlik, lakin əhəmiyyətli maliyyə gəlirləri mümkündür. Bununla belə düşünülməmiş qərarlar verməkdən çəkinin. Enerjinizi düzgün yönəltməsəniz, tələskənlik mənfi nəticələr verə bilər. Axşam romantik və ya dostlarla görüş üçün münasib vaxtdır. Şən, enerjili və rahat bir gündəsiniz. Gün boyu baş verənlər sizi sevindirəcək, kiçik problemlər isə əhvalınızı pozmayacaq. Qarşılaşdığınız çətinlikləri asanlıqla həll edə biləcəksiniz. Bir çox əkizlər son zamanlar münasibətlərində gərginlik olan insanlarla barışacaqlar. Ev işlərini uğurla başa çatdıracaq, uzun müddətdir tamamlamadığınız işləri bitirə biləcəksiniz. Ancaq ani alış-veriş və emosional qərarlardan uzaq durun. Axşam saatları dostlarla görüş və ya qohum ziyarəti üçün idealdır. Xərçəng. Bugün insanlarda sizə qarşı rəğbət yaratmaq asan olacaq. Ailənin ən gənc və ya ən yaşlı üzvlərinə diqqət ayırmaq üçün münasib zamandır. Onlar sizinlə səmimi söhbət edəcək və münasibətlər daha da möhkəmlənəcək. Evdə toplanmış işlərlə məşğul olmaq da faydalı olar. Yaxınlarınızdan yardım istəməkdən çəkinməyin, onlar sizi dəstəkləyəcəklər. Bir çox xərçənglər planlaşdırılmamış alış-veriş edəcək. Diqqətli olun, ilk gördüyünüzü almayın. Seçim etməzdən öncə variantları müqayisə edin, bu halda düzgün qərar verəcəksiniz. Səhərdən etibarən emosional yüksəliş hiss edəcəksiniz. Gün boyu müsbət əhval-ruhiyyə işlərinizə yaxşı təsir göstərəcək. Bu sayədə bir çox planlarınızı uğurla yerinə yetirəcək və ətrafınızdakı insanlarla harmonik münasibətlər quracaqsınız. Faydalı insanlarla yeni əlaqələr yaratmaq və əvvəl pozulmuş münasibətləri düzəltmək imkanı yaranacaq. Ünsiyyətdə açıq və səmimi olun. Bu, qarışıqlıqdan qaçmağa və həm iş, həm də şəxsi münasibətlərdəki problemləri həll etməyə kömək edəcək. Günün əvvəlində çətinliklər istisna deyil, lakin onlar sizi zəiflətməyəcək. Səhər saatlarında başqaları ilə dil tapmaq çətin ola bilər. Əksər xərçənglər əməkdaşların dəstəyinə güvənməməli, öz gücünə arxalanmalıdır. Tamamilə sizdən asılı olan işlərə öncəlik verin. Tələsməyin və diqqətinizi əhəmiyyətsiz məsələlərə yayındırmayın. Zaman keçdikcə əhvalınız yaxşılaşacaq və vacib problemləri həll etmək asanlaşacaq. Sevdiklərinizə kömək məqsədi ilə öz planlarınızı ertələməli olsanız da, bu münasibətlərinizi gücləndirəcək. Günün necə keçəcəyi əsasən sizin davranışınızdan asılı olacaq. Səhərdən əsəbilik və təşvişlə üzləşə bilərsiniz. Özünüzə nəzarət edə bilsəniz, gün ərzində qarşılaşacağınız çətinliklərdən asanlıqla keçə bilərsiniz. Bütün xərçənglər ətrafdakı insanlarla dil tapa bilməyəcək, buna görə daha çox özünüzə güvənməli və müstəqil işləməyə üstünlük verməlisiniz. Yeni bilik və təcrübələr üçün əlverişli zamandır. Günün ikinci yarısı ailə üzvləri ilə səmimi və vacib söhbətlər üçün münasibdir. Bu, mövcud anlaşılmazlıqları aradan qaldırmağa kömək edə bilər. Ünsiyyətdəki səmimiyyətiniz və təbii davranışınız sizə üstünlük qazandıracaq. Bir çox xərçənglər rəhbərlikdən müsbət reaksiya alacaq və faydalı təkliflərlə diqqət çəkəcəklər. Sənədlərin imzalanması və müqavilələrin bağlanması üçün uyğun zamandır. Yeni tərəfdaşlarla görüşlər məhsuldar keçəcək, ortaq qərarlar asanlıqla tapılacaq. Qısa səfərlər üçün də əlverişli gündür. Axşama doğru emosional gərginlik arta bilər. Xırda məsələlərə həddən artıq fikir vermək konsentrasiyanı azaldacaq. Buna görə də axşam saatlarını daha sakit və xoş ünsiyyətlə keçirmək məqsədə uyğundur. Gün düşündüyünüz qədər rahat keçməyə bilər. Həssas və əsəbi olacağınız üçün yaxınlarınızla gərginlik yaşana bilər, lakin bu ciddi münaqişələrə çevrilməyəcək. Barışmaq üçün ilk addımı atmaq münasibətlərinizi yaxşılaşdıracaq. Yeni işlərə başlamaq və vacib qərarlar vermək üçün gün uyğun deyil. Əvəzində evdə səliqə sahman yaratmaq və köhnə hobbilərlə məşğul olmaq faydalı olar. Maliyyə məsələlərində diqqətli olun, iri alışlar və yatırımlar üçün başqa bir gün seçmək daha yaxşıdır. Şir.
Bugün çox şeyi uğurla həyata keçirə bilərsiniz, sadəcə tələsməmək vacibdir. Əhəmiyyətli məsələləri müzakirə etmək üçün münasib gündür. Hətta fikir ayrılığı yaransa da bu qarşıdurmaya səbəb olmayacaq. Əksinə, söhbət zamanı qarşı tərəfi daha yaxşı anlayacaq və hər iki tərəfi qane edən kompromis tapacaqsınız. İşlərinizi qaydaya salmaq, evi səliqəyə salmaq və daha rahat mühit yaratmaq da faydalı olacaq. Bəzi şirlər qeyri-adi şəraitdə maraqlı insanlarla tanış olacaqlar. Sizin cazibədarlığınız bugün xüsusilə nəzərə çarpacaq və az adam buna qarşı dura biləcək. Günün əvvəlində gözlənilməz çətinliklərlə qarşılaşacaqsınız. Məişət qayğıları işlərinizə fokuslanmağa imkan verməyəcək, buna görə onlara vaxt ayırmaq lazım olacaq. Belə bir gündə yeni layihələrə başlamaq və mühüm danışıqlar aparmaq məsləhət deyil. Səbir və diqqət sayəsində səhvlərdən qaça biləcəksiniz. Aldığınız məlumatları dərhal qəbul etməyin. Yanıldılmaq ehtimalınız var, buna görə hər şeyi dəqiqliklə yoxlamaq və detallara fikir vermək faydalı olar. Tənbəllik etməsəniz, uğurlarınız gözləniləndən də böyük olacaq. Sakitliyiniz və xoşniyyətli davranışınız insanlarla asan ünsiyyət qurmağınıza imkan verəcək. Danışıqlar uğurlu alınacaq. Bir çox şirbürcü yeni imkanlar görəcək və vaxtında hərəkət edərək rəqiblərindən öndə olacaq. Nüfuzlu insanlarla tanışlıq və faydalı əlaqələr qurmaq üçün əlverişli zamandır. Axşam saatları səmimi söhbətlər üçün münasibdir. Önəm verdiyiniz insanlarla münasibətləri möhkəmləndirmək və mövcud ziddiyyətləri aradan qaldırmaq üçün yaxşı fürsət olacaq. Bütün gözləntilərinizin gerçəkləşməsi mümkün deyil. Günün əvvəlində bəzi şirlər işlərindəki qeyri-müəyyənliyə görə narahat olacaqlar. Maliyyə ilə bağlı kiçik problemlər yarana bilər. Vaxtilə verdiyiniz və indi unutduğunuz sözlər yaddan çıxarılacaq və onları yerinə yetirmək lazım gələcək. Əgər bu işləri daha çox gecikdirməsəniz, etibarlı və məsuliyyətli birikimi nüfuzunuzu qoruyacaqsınız. Günün ikinci yarısı komanda işi üçün uyğundur, yaradıcı layihələr uğurlu olacaq. İntuisiyanız sizə düzgün seçimlər etməyə kömək edəcək. Bugün enerjiniz və əzmkar davranışınızla istənilən çətinliyin öhdəsindən gələ bilərsiniz. Gözlənilməz hadisələr sizi çaşdırmayacaq. Bir çox şirlər gizli bacarıqlarını ortaya çıxararaq iş həyatında mühüm addımlar atacaqlar. Faydalı tanışlıqlar əldə etmək və köhnə əlaqələri bərpa etmək imkanı yaranacaq. Planlarınız tam istədiyiniz kimi getməsə belə, yaranan vəziyyəti öz lehinizə dəyişməyi bacaracaqsınız. Bugün gələcək addımları planlaşdırmaq və etibar etdiyiniz insanlarla məsləhətləşmək üçün əlverişlidir. Qarşınızda uğurlu bir gün dayanır. Hətta çətin tapşırıqlar belə asan görünəcək. Bir çox şirlər bugün xüsusilə cazibədar olacaq, bu da faydalı tanışlıqlar və yeni imkanlar qazanmağa kömək edəcək. Nüfuzlu insanlarla tanışlıq və dəstək almaq ehtimalı yüksəkdir. Qəfil ortaya çıxan perspektivlərə diqqət yetirin və fürsətləri əldən verməyin. Yaxınlarınıza yardım etmək şansı olacaq və bunun qarşılığında minnətdarlıq çox gözləməli olmayacaqsınız. Axşam saatları istirahət, qonaqlıq və ya gəzinti üçün münasibdir. Qız. Səhəri dincəlməklə və tələsmədən başlamaq daha məqsədə uyğundur. Hadisələr həmişə planınıza uyğun getməyə bilər. Yaxınlarınızla fikir ayrılığı yaşanacaq, amma ciddi münaqişədən qorxmağa dəyməz. Xərclərinizə nəzarət edin ki, ani istəklər üçün çox pul sərf etməyəsiniz. Günün ikinci yarısı səliqə sahman yaratmaq və planlar qurmaq üçün əlverişlidir. Bəzi qızlar uzun müddətdir təxirə saldıqları işlərlə məşğul olacaq və ya köhnə səhvləri düzəldəcəklər. Axşam saatları yeni tanışlıqlar və aktiv ünsiyyət üçün münasibdir. Günün əvvəlində mühüm işlər üçün uyğun vaxt olmayacaq, amma gün irəlilədikcə vəziyyət yaxşılaşacaq. Yarımçıq işləri tamamlamaq, sənədləri qaydaya salmaq və emosiyalarınızı nəzarətdə saxlamaq vacibdir. Tezliklə ruh yüksəkliyi bərpa olunacaq. Sağlam düşüncə və praktik yanaşma sizin əsas üstünlüyünüz olacaq. Günün ikinci yarısında bəzi qızlar faydalı əlaqələr quracaq və gələcək üçün perspektivli razılaşmalara nail olacaqlar. Əgər diqqətinizi xırda məsələlərə dağıtmasanız, uzun müddətli uğurların təməlini qoya bilərsiniz. Bir çox qız bürcü bacarıqlarını göstərmək və liderlik keyfiyyətlərini nümayiş etdirmək imkanı əldə edəcək. Bu, rəhbərlik tərəfindən yüksək qiymətləndiriləcək.
Danışıqlar və ictimai çıxışlar üçün də yaxşı gündür. Yeni biliklər qazanmaq üçün əlverişli zamandır. Ən çətin mövzuları belə asanlıqla qavrayacaq və bu biliklər uzun müddət sizə fayda verəcək. Axşam isə ailə ilə kiçik bir bayram keçirmək üçün uyğun vaxtdır. Səbirli olun və tələskənlikdən uzaq durun. Sürətli qərarlar sizi çətin vəziyyətə sala bilər. Bir çox qızlar günə həddindən artıq nikbinliklə başlayacaq, lakin bu yanaşma hər zaman nəticə verməyəcək. Fikir ayrılıqları yarana bilər, lakin nəzakətiniz və yumşaq davranışınız gərginliyi azaldacaq. Yeni biliklər qazanmaq üçün yaxşı zamandır. Bu biliklər uzun müddət işinizdə faydalı olacaq. Əlaqələr qurmaq və vacib məsələlərə dair razılıq əldə etmək şansınız yüksəkdir. Bugün sağlam düşüncə və ehtiyatlı yanaşma ilə uğurlar əldə edəcəksiniz. Hətta ən mürəkkəb vəziyyətlərdən çıxış yolu tapa biləcəksiniz. Bir çox qızlar öz bacarıqlarını nümayiş etdirərək peşəkar nüfuzlarını möhkəmləndirəcəklər. Rəhbərlikdən mükafat və dəstək almaq mümkündür. Vacib sövdələşmələrin bağlanması üçün münasib zamandır. Müxtəlif insanlarla ünsiyyət zamanı hər birinə uyğun yanaşma tapmaqda çətinlik çəkməyəcəksiniz. Ətrafınızdakılar işlərinizə müdaxilə etsələr də, bu gözlənilmədən müsbət nəticə verə bilər. Axşam saatları yaxınlarınızla vacib məsələləri müzakirə etmək üçün ideal zamandır. Əlaqələr qurmaq və ünsiyyətdə olmaq üçün uğurlu gündür. Sizinlə söhbət etmək, əməkdaşlıq qurmaq çətin olmayacaq. Bir çox qız bürcü bugün güclü dəstəkçilər qazana bilər. Qohumlarınıza yardım etmək fürsəti yaranacaq və bu, ailə-daxili münasibətləri möhkəmləndirəcək. Yeni biliklər əldə etmək və bacarıqlarınızı inkişaf etdirmək üçün əlverişli zamandır. İşinizdə sizə faydalı olacaq məlumatlar əldə edə bilərsiniz. Axşam saatları qonaqlıq və ya əyləncəli tədbirlər üçün münasib olacaq. Tərəzi. Bugün sakit və taraz olacaqsınız, bu da vacib məsələləri asanlıqla həll etməyə imkan verəcək. Ailəli tərəzilərə qohumlarına kömək lazım ola bilər və bu, onlar üçün çətinlik yaratmayacaq. Açıq və səmimi söhbətlər üçün münasib vaxtdır, dəyərli məsləhətlər ala bilərsiniz. Qonaq qəbul etmək, xüsusilə ortaq maraqlar varsa, uğurlu alınacaq. Enerjinizi yönəltməyə çalışın, fiziki fəaliyyət, idman və ya gəzinti sizə xeyir verəcək. Ola bilər ki, bugün yeni faydalı vərdişlərin əsasını qoyasınız. Yeni layihələr və istənilən iş üçün əlverişli gündür. Emosional gücünüz sizə çətinlikləri asanlıqla aşmağa kömək edəcək. Uğurlu sövdələşmələr mümkündür. Bir çox tərəzi bürcü nümayəndəsi başqalarının bacarmadığı işlərin öhdəsindən gələcək. Gəzintilər və yeni tanışlıqlar üçün münasib zamandır. Asanlıqla pozitiv təəssürat yaradacaq və maraqlı insanlar tanıyacaqsınız. Axşam saatlarını ev işlərinə və ailəyə həsr edin. Xüsusilə böyüklərlə və uşaqlarla ünsiyyət xoş keçəcək. Gün ziddiyyətlərlə dolu olacaq və bir çox şey sizin mövqeyinizdən asılıdır. Səhər saatlarında əhval dəyişkənliyi və münasibətlərdə gərginlik mümkündür. Başqalarının fikrinə yox, öz sağlam düşüncənizə və təcrübənizə güvənin. İlk cəhdlərdə uğur qazanmasanız da inadkarlıq nəticə verəcək. Günün ikinci yarısında əksər tərəzilər yaradıcılıq artımı hiss edəcək. Bu da mürəkkəb problemlərə qeyri-ənənəvi yanaşmalar tapmağa imkan verəcək. Faydalı və ya sevindirici məlumat alma ehtimalı yüksəkdir. Axşam saatları isə qonaqlar qəbul etmək üçün uyğundur. Sizə deyilən hər şeyi dərhal qəbul etməyin. Yanlış məlumat almaq riski var və bu da yanlış qərarlar verməyinizə səbəb ola bilər. Bir çox tərəzi üçün həmkarlarla anlaşmaq çətin olacaq. Günün birinci yarısında tək başına yerinə yetirilən adi işlərlə məşğul olmaq daha məqsədə uyğundur. Daha sonra hadisələrin müsbət istiqamətdə dəyişdiyini görəcəksiniz. Əvvəl pozulan münasibətləri bərpa etmək mümkün olacaq. Qeyri-adi şəraitdə maraqlı insanlarla tanışlıq ehtimalı var, uzun müddətdir təxirə saldığınız işləri tamamlayacaq, yolunda getməyən məsələləri hərəkətə gətirə biləcəksiniz. İxtiraçılığınız və həyat təcrübəniz çətin və qarışıq problemlərin həllində sizə yardımcı olacaq. Bir çox tərəzilər liderlik bacarıqlarını nümayiş etdirərək karyera yüksəlişi şanslarını artıracaqlar. Etibarlı həmkarlar hər bir təşəbbüsünüzdə sizi dəstəkləyəcəklər. Parlaq perspektivlər qarşınızda açılacaq və onlardan düzgün istifadə etmək vacib olacaq.
Axşam saatlarında emosional gərginlik arta bilər, lakin yaxınlarınızın dəstəyi sizə özünüzü toparlamağa kömək edəcək. Yaradıcılıq qabiliyyətlərinizi nümayiş etdirmək üçün doğru vaxtdır. Orijinal ideyalarınız çox olacaq. Hər biri dərhal həyata keçirilə bilməsə də, onlardan imtina etməyə tələsməyin. Bəzi tərəzilər gərginlik hiss edə bilər, bu da yaxınlarla fikir ayrılığına səbəb ola bilər. Lakin təmkin və nəzakət ciddi problemlərin qarşısını alacaq. Yaxınlarınızın sizə ehtiyacı ola bilər, yardım etmək sizi yormayacaq. Günorta saatları dostlarla görüş üçün ideal zamandır, xüsusilə uzun müddət bir araya gəlməmisinizsə. Əqrəb. Bugün işlərdə və şəxsi məsələlərdə qayda yaratmaq üçün münasibdir. Bitmiş hesab etdiyiniz bəzi işlərə qayıtmalı və düzəliş etməli olacaqsınız. Tələsik vədlər verməyin, çünki hamısını yerinə yetirmək mümkün olmayacaq. Ailəli əqrəblər üçün yaxınlarla anlaşmaq bir qədər çətin ola bilər. Səfərləri və ictimai tədbirləri təxirə salmaq daha məqsədə uyğundur. Ailə mühitində və ya tək qalmaqla istirahət etmək, sakitləşmək və güc toplamaq üçün daha əlverişli olacaq. Bugün qarşınıza böyük imkanlar çıxacaq. Uğur, əziyyət çəkməyə hazır olan əqrəblərin tərəfində olacaq. Bəzi iri miqyaslı layihələrə başlamaq şansı var, dostların və həmkarların dəstəyi sizi çox gözlətməyəcək. Razılaşmalar və müqavilələr üçün münasib zamandır. Qısa səfərlər də uğurlu olacaq, planlarınızı reallaşdırmaq asanlaşacaq. Yaxınlarınıza dəstək göstərmək üçün əlverişli zamandır. Bu, aranızdakı münasibətləri yaxşılaşdıracaq və qarşılığında minnətdarlıqla üzləşəcəksiniz. Günün əvvəlində vacib işlərə başlamağa tələsməyin. Diqqətiniz asanlıqla yayına bilər. Bəzi əqrəblər hadisələri düzgün qiymətləndirməkdə çətinlik çəkəcək. Xırdalıqlara fikir verin, əhəmiyyətsiz görünən detallar önəmli rol oynaya bilər. Əvvəlcə cari işləri nizama salmaq, sənədləri qaydaya salmaq və planlaşdırma aparmaq faydalı olacaq. Bugün başqalarının düşüncələrini başa düşmək sizin üçün asan olacaq. Ciddi söhbətlərdən çəkinməyin, uğurlu dialoqlar həm işdə, həm də şəxsi münasibətlərdə mümkün olacaq. Ən çətin vəzifələrin belə öhdəsindən gələ biləcəksiniz. Yeni biliklər qazanmaq üçün əlverişli gündür. Bugün öyrəndikləriniz iş həyatınızda işinizə yarayacaq və sizə tanış olmayan mövzuları tez mənimsəyə biləcəksiniz. Bir çox əqrəb uğurlu və gözlənilməz səfərlər edəcək. Vacib mövzular ətrafında danışıqlar aparmaq üçün münasib vaxtdır. Axşam saatlarında ümumi maraqlarınız olan dostları və ya həmkarları evinizdə qonaq etmək yaxşı fikirdir. Belə ünsiyyət sizə həm zövq verəcək, həm də gəlir gətirə biləcək maraqlı ideyaların yaranmasına səbəb olacaq. Gün ərzində güc və enerji ilə dolu, məqsədli və iradəli olacaqsınız. Çoxsaylı vacib məsələləri uğurla həll edə biləcəksiniz. Lakin qərar verərkən tələsməməli, düşünülməmiş addımlardan çəkinməlisiniz, çünki səhv etmək ehtimalı var. Bir çox əqrəblər zamanında təşəbbüs göstərərək həmkarlarının və rəhbərliyin rəğbətini qazanacaqlar. Hər şeyi tək başına həll etməyə çalışmayın. Etibarlı müttəfiqlərinizin köməyinə arxalana bilərsiniz, onlar sizi yarı yolda qoymayacaqlar. Birlikdə daha tez uğur əldə edəcəksiniz. Əməkləriniz nəticə verəcək, lakin uğur üçün səy göstərməlisiniz. Səhər enerjili başlayacaqsınız və planlaşdırdığınız işlər asanlıqla irəliləyəcək. Uzun müddət görmədiyiniz insanlarla əlaqə qurmaq və faydalı münasibətlər yaratmaq üçün yaxşı vaxtdır. Pozulmuş münasibətləri bərpa etmək mümkündür. Ailə üzvlərinin müdaxiləsi sizi narahat edə bilər, amma bu vəziyyəti nəzakətlə idarə edə bilərsiniz. Axşam səmimi söhbətlər və yaxınlıq üçün əlverişli olacaq. Ox atan. Bugün planlaşdırdıqlarınızın hamısını uğurla yerinə yetirə biləcəksiniz, əsas odur ki, işləri sonraya saxlamayasınız. Səhər saatlarından enerjiniz və əhvalınız yüksək olacaq, buna görə də gözlədiyinizdən daha çox iş görə biləcəksiniz. Nüfuzlu tanışlarla əlaqələr uğurlu olacaq və münasibətləriniz möhkəmlənəcək. Günün ikinci yarısında yeni layihələrə başlamayın, kiçik çətinliklər əhvalınızı poza bilər, amma ciddi problemlər yaranmayacaq. Axşam xoş istirahət, sevdiyiniz məşğuliyyət və ya dostlarla görüş üçün münasibdir. Bütün işlərinizi bir anda həll etmək mümkün olmayacaq. Günün əvvəlində fikrinizi toplamaq və işlərə düzgün yanaşmaq çətin olacaq.
Buna görə sadə və tanış işlərə başlamaq məsləhətdir. Bu, iş ritminə qayıtmağınıza və pozitiv düşünməyə kömək edəcək. Davam edən fikir ayrılıqları daha da kəskinləşə bilər, lakin istəsəniz ortaq dil tapa bilərsiniz. Günün ikinci yarısı mürəkkəb tapşırıqlar və yaradıcı həllər üçün uyğundur. Səyləriniz gələcək uğurların təməlini qoyacaq. Sağlam düşüncə və ehtiyatlı yanaşma sizə çətinliklərin öhdəsindən gəlməkdə yardım edəcək. Bəzi oxatanlar dəyərli təkliflər verərək etibar qazanacaq və işgüzar nüfuzunu möhkəmləndirəcək. Müqavilə bağlamaq, danışıqlar aparmaq üçün uyğun gündür. İnsanlarla çox ünsiyyətdə olmalı olsanız da, hər kəslə dil tapa biləcəksiniz. Bu, uzun müddətli əməkdaşlıqlara zəmin yarada bilər. Axşam saatlarında ev işləri vaxt tələb edəcək. Gözlədiyinizdən uzun çəkə bilər və bəzən şəxsi planlarınızı dəyişmək lazım olacaq. Günün əvvəlində fikrinizi toplamaq çətin olacaq. Ətrafınızdakıların davranışı diqqətinizi yayındıra bilər. Bir çox oxatan günü sənədləri qaydaya salmaqla başlamalıdır. Bu, həm iş ritminə qayıtmağı, həm də əvvəlki səhvləri düzəltməyi asanlaşdıracaq. Tələsik qərarlardan uzaq durun, çünki onların çoxu uğursuz olacaq. Günün ikinci yarısında xarici cazibəniz artacaq və bu, başqalarının diqqətini cəlb edəcək. Axşam sosial tədbirlər üçün uyğundur. Yeni və maraqlı tanışlıqlar gözlənilir. Gün uğurlu başlanğıcla başlayacaq. Güclü intuisiya və yaxşı yaddaş sizin əsas üstünlükləriniz olacaq. Əhəmiyyətli razılaşmalar əldə etmək və uzun müddətli müqavilələr bağlamaq üçün əlverişli vaxtdır. Bir çox oxatan olduqca inandırıcı danışacaq və bu, konfranslarda və ictimai çıxışlarda uğur qazandıracaq. Günün sonuna yaxın motivasiyanız bir qədər azalacaq. Vəzifələrə laqeyd yanaşmaq və verdiyiniz sözləri unutmaq meyli yaranacaq. Etibarınızı itirməmək üçün bu cür impulsları cilovlamağa çalışın. Eyni zamanda özünüzü yormamaq da vacibdir. Günün əvvəlində uzun müddət sizi narahat edən problemlər üzə çıxa bilər. Amma tələsmədən, düşünülmüş şəkildə hərəkət etsəniz, hər şeyi yoluna qoya bilərsiniz. Bir çox oxatanlar dost və yaxınlarının dəstəyinə ehtiyac duyacaq, amma bu kömək üçün özləri müraciət etməlidirlər. Bugün böyük xərclər və bahalı alışlar üçün uyğun deyil. Günün ikinci yarısında münasibətlər düzələcək. Əvvəllər anlaşılmazlıqlar yaşadığınız insanlarla barışmaq şansınız olacaq. Oğlaq. Bugün mühüm məsələləri həll etmək üçün çox əlverişlidir. Heç bir çətinliksiz bütün işlərin öhdəsindən gələcəksiniz. Maliyyə uğuru mümkündür, gözlənilməz gəlir və ya dəyərli hədiyyə ala bilərsiniz. İşlərinizi qaydaya salmaq və gələcək üçün məqsədlər müəyyənləşdirmək üçün uyğun zamandır. Qohumlara kömək etməklə ailə münasibətlərini daha da möhkəmləndirə bilərsiniz. Axşam saatlarında çətin məsələləri başa düşmək və yeni biliklər qazanmaq asan olacaq. Əldə etdikləriniz tezliklə bəhrəsini verəcək və qarşınızda yeni imkanlar açılacaq. Gözlənilməz hadisələr sizi yolunuzdan döndərə bilməz. Çox oğlaq bürcü nümayəndəsi mürəkkəb məsələlərin öhdəsindən gələcək və bununla da nüfuzunu gücləndirəcək. Hətta başqalarının çəkinərək yaxınlaşmadığı işlərə siz cəsarətlə girişəcəksiniz. Ətrafınızdakıların işlərinizə müdaxiləsi gözlənilməz müsbət nəticələr verə bilər. Əgər son zamanlar münasibətlərdə gərginlik olubsa, bugün onları yumşaltmaq asan olacaq. Sevdiyiniz insandan xoş sürprizlər almağınız mümkündür. Gün çətin başlasa da vəziyyəti düzəltmək imkanınız olacaq. Əvvəllər münasibətləriniz yaxşı olan insanlarla belə fikir ayrılıqları mümkündür. Bir çox oğlaqlar bugün tanış, təhlükəsiz işlərə fokuslanmalı və ciddi qərarlardan qaçmalıdırlar. Riskli layihələrə qarışmaq məsləhət deyil. Zaman keçdikcə özünüzə gələ biləcək və vacib işləri uğurla tamamlaya biləcəksiniz. Etibarlı dostların və məsləhətçilərin fikirləri sizə faydalı ola bilər, yeni ideyalar üçün stimul verəcəklər. İşə tədricən alışmaq üçün özünüzə vaxt verin. Heç yerə tələsməyə ehtiyac yoxdur. Əgər xırda məsələlərə həddindən artıq önəm verməsəniz, hər şeyə vaxtınız çatacaq. Çətin vəziyyətlərdə intuisiya sizə düzgün yol göstərəcək, çünki əksər oğlaqlarda bugün daxili hiss daha güclü olacaq. Ortaq layihələr üçün yaxşı gündür. Etibarlı tərəfdaşlar ən iddialı ideyaların reallaşmasına yardım edəcəklər.
Ehtiyatlı davranışınız sayəsində riskləri əvvəlcədən görəcək və onlardan qaça biləcəksiniz. Gün ümumilikdə uğurlu keçəcək, lakin bəzi çətinliklər də ola bilər. Səhər saatları ünsiyyət və anlaşma üçün xüsusilə münasib olacaq. Bir çox oğlaqlar açıq və dürüst danışacaq, bu isə bəzilərini narahat etsə də ümumilikdə anlaşılmazlıqların qarşısını almağa və tez razılığa gəlməyə kömək edəcək. Əgər kifayət qədər səy göstərsəniz, gələcək uğurlar üçün güclü zəmin yarada bilərsiniz. Günün ikinci yarısı bir qədər stresli keçə bilər. Məişət məsələlərinə vaxt ayırmaq lazım gələcək. Yaxınlarınızla fikir ayrılıqları mümkün olsa da vəziyyəti böyütməsəniz, ciddi qarşıdurmalardan qaçmaq mümkün olacaq. Bugün sizə bir çox yaxşı imkanlar təqdim olunacaq. Xüsusilə səhər saatlarında insanlar arasında anlaşma asan olacaq. Əvvəllər münaqişə yaşadığınız insanlarla belə ortaq məxrəcə gələ bilərsiniz. Yitirilmiş əlaqələri bərpa etmək asan olacaq. Sevdiyiniz insanla münasibətdə yaranmış soyuqluğu aradan qaldırmaq üçün də yaxşı zamandır. Günün ikinci yarısı təhsil və karyera ilə bağlı məsələlərdə uğurlu olacaq. Mürəkkəb mövzuları belə tez başa düşəcəksiniz. Dolça. Günün birinci yarısı elə də uğurlu keçməyə bilər. Əsəbi və səbirsiz ola bilərsiniz, xırda hadisələr sizi narahat edəcək. Bu səbəbdən vacib işləri təxirə salmaq və mübahisələrdən uzaq durmaq yaxşı olar. Özünüzü tanış, adi işlərə həsr edin, bu daha asan olacaq. Axşam saatlarında əhvalınız xeyli yaxşılaşacaq. İnsanlarda müsbət təəssürat yaradacaq və sosial tədbirlərdə iştirakdan zövq alacaqsınız. Bəzi dolçalar faydalı tanışlıqlar qazanacaqlar. Günün ilk yarısı uğur baxımından qeyri-adi olacaq. Bu zamanı səmərəli keçirməyə çalışın. Cazibədarlığınız artacaq və bu, başqalarının sizə marağını artıracaq. Bir çox dolça bürcü nümayəndəsi insanları asanlıqla başa düşəcək və qarşılıqlı faydalı razılaşmalar əldə edəcək. Maliyyə vəziyyətinizdə yaxşılaşma gözlənilir. İş yerində romantik hisslərin yaranması mümkündür. Günün sonunda emosional qərarlar vermək ehtimalınız artacaq. Düşünülməmiş addımlardan çəkinin, əks halda bir sıra problemlərlə üzləşə bilərsiniz. İmpulsiv davranışlar sizi çətin vəziyyətə sala bilər. Buna görə də dolça bürcündə olanlar özlərini nəzarətdə saxlamalı, hərəkətlərini əvvəlcədən düşünməlidirlər. Mübahisələrdən çəkinin. Rəqabətə meyliniz artacaq, bu enerjini düzgün istiqamətləndirsəniz, peşəkar uğurlar qazanacaqsınız. Bu, həmkarlarınız və rəhbərliyiniz tərəfindən yüksək qiymətləndiriləcək. Yaxınlarınızla müzakirə və problemlərin çözümü üçün ən münasib gün deyil. Axşam saatlarında sakitləşmək və özünüzlə baş-başa qalmaq istirahət baxımından faydalı olacaq.